100-dən çox yaşı olan bu dəstər Saatlı rayonunda yaşayan Nəsirovlar ailəsi üçün çox böyük mənəvi dəyərə malikdir. Çünki onu özləri ilə Qərbi Azərbaycanın Dərələyəz mahalından gətiriblər. Həmin yerlərdən bir xatirədir. Həm də həyatlarının çətin vaxtlarında deportasiyadan əvvəlki və sonrakı dövrlərdə əllərindən tutub. Əl daşı da deyirlər, dəstər də deyirlər. Həmin odur. Bu elə ona görə bunu yadigar saxlayıram, deyirəm, ölənə kim saxlayacaq. Çünki bizi bu saxlayıbdır. Olmayadı, azından ölməkdir. Gitmə, təndirə, çocaq yox, təndir yox, saç yox, harada çörək pişirək. Elə yaxşı ki, bu var idi. Harada olsaydı, taxılı tövrdü, elə üydürdü, su tökürdü, pişirirdi, yeydi. Ailə başçısı Qərib Nəsirovun 88 yaşı var. Dərələyəz mahalının Heşin kəndində anadan olub. Adı kimi taleyinə də qəriblik yazılıb. İki dəfə deportasiya olunublar. 1948-ci ildəki məcburi köç zamanı ermənilər onun dayısını öldürüblər. Onlar Şərur rayonunda məskunlaşıb bir neçə ay sonra geri qayıdıblar. Amma 1949-cu ildə ikinci dəfə köç ediblər. Oradan tavarını, maşını gətiriblər, vagonu. Bizi yığıblar, tavarını deyən yollarda, neçə günlərlə, ay, susuz, çırpaq, nə günlərlə, gəlib çıxmışıq bu Saatlı rayonuna. O vaxtdan da indi burada hələlik yaşayırıq. Allaha da ki, Allah eləsin, yenə vətənimizi versinə, gedək öz vətənimizə. Vətən hər şeydən şirindir. Qərib dayı deyir ki, çox çətin illər görüblər. Ermənilər onlara dədə-baba yurtlarında yaşamağa icazə verməyiblər. Çox incidiblər. Meyvə bağlarını, mal qaralarını alıblar əllərindən. Yeniyetməli, sonradan gənclik illəri əzablı, əziyyətli keçib. Qartağan erməniləri deyirdilər. Ancaq musulmanca bilirdilər onlar. Onlar gələndən sonra bizi daha didərgin elədilər. Qoymadılar qalır. Onları da yerləşdirmək istəyir. Onları da gətdilər, yıqdırlar bizim yerlərə, vətənlərə, bizi də qavaladılar. Qoymadılar üzgün. Halbuki ata-baba olan yurtlarımızdır ya buralar. Heç erməni olmuyor burada əvvəldən. Qərib Nəsirov deyir ki, ermənilərin məqsədi onları dədə-baba torpaqlarından tamamilə uzaqlaşdırmaq idi. Buna da nail olublar. Dərələyəzlilər ev eşiklərini qoyub, Azərbaycanın Aran rayonlarına köçüblər. Bunların çoxu dağ yerinə çıxdığına görə gəlib, Muğan yeri havası ayrıdır, o havaları götürə bilməyiblər. Çoxları yolda, vaqonlarda acından, susundan qırılıblar, çox əziyyətlər çəkiblər. Bu cür yəni ki, bunların çox çətin illəri olubdur. Ona görə də hər bir vaxt indi gəlib burada da yaşlı nəsildən az qalıb. 1988-1992-ci illərdə daha 220 mindən çox azərbaycanlı tarixi torpaqlarından qovuldu. Qərbi azərbaycanlıların ötən əsrin əvvəlindən başlayan deportasiyası əsrin sonlarında başa çatdı. Amma yurtlarından didərgin salınanların heç biri geri qayıdacaqlarına ümidlərini itirmədilər. Vətən müharibəsində qazanılan zəfər isə bu ümidi inama çevirib. Nəsirovlar ailəsi də ata-baba yurtlarına qayıdacaqlarına inanır. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Nuray Mustafa, ASTV Xəbər.